Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türk memar Cihad Önərlə ailə quran Azərbaycanlı model Pərvin Həsənzadə doğulacaq evladının cinsiyyətini açıqlayıb. Ola yazır ki, hamilə fotosesiyası etdirən sənətçi mələk obrazında olub. O qızının doğulacağını bildirib. Onsuz da sahib olduğum bir mələkdir deyə o yazıb. Qeyd edək ki, Pərvin Həsənzadə bir sıra beynəlxalq dəb və modellik yarışlarında iştirakçı olub, müxtəlif dərəcələrdə qalibiyyət qazanıb.